Şəvval ayının 8-i İslam dünyasında Şiələr üçün, məxsusən Şiələr üçün çox hüzünlü bir tarixdir. Azğın Vəhhabilər tərəfindən mənfur, nifrətə səbəb olan, nifrət qazanmış Ali Səud rejimi tərəfindən müqəddəs Bəqi qəbirstanlığında Əimə Harun Şiə imamlarının məzarları sökülən bir tarixdir. 100 il bundan qabaq, 1344 1343 bu illərdə təqribən 100 il bundan qabaq. Azğın əqidələrinə əsasən Ali Səudun dəstəkliyi ilə Bəqidə olan müqəddəs məzarlara qarşı cəsarət olub və uçurdurulur, təxrib olur. 100 il bundan qabağa qədər əsrlər idi ki, bu məqbərələr, bu hərəmlər, bu ziyarətgahlar orada var idi və bütün müsəlmanlar tərəfindən əzizlənilirdi, ziyarət olunurdu. Nə oldu? Bütün Şiələr, bütün dünya müsəlmanları müxtəlif məzhəblərindən asılı olmayaraq bunu qəbul etdi. Gəldi bu azğın Vəhhabilər qəbul etmədi.